Nizami Kino Mərkəzində Kino Günü ilə bağlı keçirilən tədbirdə qalmaqal yaşanıb. Yeniçağ az xəbər verir ki, tədbirin sonunda xalq artisti Oktay Mirqasımovla rejissor Yavər Rzayev arasında əlbəyaxa dava olub. Əldə edilən məlumata görə, davaya Yavər Rzayevin çəkdiyi film səbəb olub. Belə ki, tədbirin sonunda rejissorun Milli Kinonun keçdiyi yolu əks etdirən sənədli filmi nümayiş olunub. Filmdə Oktay Mirqasımovun filmləri yer almadığı, eyni zamanda ekran içində yanlışlığa yol verdiyi üçün qarşı tərəf qəzəblənib. Arxa qapıdan dəhlizə çıxan rejissorlar əlbəyaxa davaya çıxıblar. Onları xalq artisti Şəfiqə Məmmədova və Cəfər Cəbbarlı adına Azərbaycan Film Kinostudiyasının direktoru Müşfiq Hətəmov ayırmağa çalışıb. Baş vermiş hadisəyə Oktay Mirqasımov sonradan belə münasibət bildirib. Biz orada Yavər müəllimlə zarafat etmişik. Bizim onunla zarafatımız var. Görüntüdən də aydındır ki, bu ciddi münaqişə deyil. Bəziləri mənə zəng vurub soruşdular. Mən də dedim ki, arxayın olun, dalaşmamışıq. Rejissor Yavər Rzayev də məsələ ilə bağlı publikaza danışıb. O bildirib ki, baş verən hadisəni media şişirdib. Nə əlbəyxa dava, nə qalmaqal. Bu sadəcə kiçik anlaşılmazlıq idi. Orada şişirtməli heç nə yoxdur. Əgər ciddi dava olsaydı, orada olan hər kəs bizi çəkərdi. Əslində narazılıq olmuşdu. Tədbir bitəndən sonra Oktay bəylə söhbət edib məsələni həll etdik. Heç özüm də başa düşmədim ki, niyə belə oldu?